Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. 190 manat verilir. Kartınızı yoxlayın. Birdəfəlik ödənişin dekabr ayı üçün verilməsinə başlanılıb. 190 manat birdəfəlik yardım almaq üçün yenidən müraciətlər qəbul olunmur. Ödənişlər yalnız əvvəlki dövrdə müraciət edən şəxslərə ödəniləcək. Ödəmə birdəfəlik şəkildə həyata keçiriləcək və banklar tərəfindən verilmiş bank kartlarına köçürüləcək. Birdəfəlik ödənişin dekabr ayı üçün verilməsinə başlanılıb. Bu ödəniş almaq üçün vətəndaşların təkrar müraciət etməsinə ehtiyac yoxdur. Bu növbəti birdəfəlik ödəniş proqramının 600 minə yaxın şəxsi əhatə edəcəyi gözlənilir. Ayın sonuna qədər prosesin yekunlaşdırılması planlaşdırılır.